Allah bağışları var eləsin. İçində sən olmalı. Onlar mənə həmişə dayaq olub olacaqdır. Elə karantin vaxtı da onlar məni dolandırdı. 10 gündən bir ala 100 manat, 150 manat, 200 manat. Yenə talışlar. Talış da belədir ki, talışı saydın, səni qaldırıb qoyacaq kürəyinə. Talışa yalan danışdın, qoyacaq ayağın altına. Talışla işləyin, gələk mərd olasın. Ona görə də onlar da məndən hörmət görüb. Bir hörmət görüb, min əvəzində yetirirlər. Allah onları var eləsin. Allah onları qardaşlıqdan əksilməsin. Beçini rövşən. Allah Lənkəran Asqədə rəhmət eləsin. Öpürəm talışları səmimi qəlbdən, ürəkdən.